Söhbətlərdən nəyəsə başa düşməsəz, həmişə yaza bilərsiniz, soruşa bilərsiniz. Çünki burada yəni illər əvvəl görüşdə, neçə illik görüşlərə qatılan adamlar da var, yeni qatılanlar da var. Hər kəs üçün bu söhbətlər eyni şəkildə başa düşülməyən, başa düşülən olmaya bilər. Ona görə çəkinməyin, sualınız olsa hər zaman soruşa bilərsiniz. Deyəsən, özümü çox şeyə məcbur edirəm. Ya nəsə, keyfi olanları paylaşsa məmnuniyyətlə qəbul edərəm. Əlbəttə, uşaqlar, görün nəyirsiniz. Anda qalmaq üçün nə etmək lazımdır? Anda qalmaq üçün sadəcə olaraq yaşamaq lazımdır. Belə deyil, biz onsuz da andan çıxa bilmirik. Andan qaçmaq kimi bir qabiliyyətimiz yoxdur. Bu an, baxsan görürsən ki, qulaq assan bu ana, sakit dayansan görürsən ki, bu gedir. Bir an var və o davamlı şəkildə davam edir. Sən bu andan çıxa bilmirsən. Sən bu anın üstünə nəsə şərh edə bilərsən, fikirləşə bilərsən, düşünə bilərsən. Ona deyirsən ki, mən anı yaşamıram. Nəyi yaşayırsan bəs? Fikirlərimi yaşayıram, hə? Fikirlərimi fikirləşirəm. Yəni, mən fikirləşəndə yaşamıram, belə çıxır. Fikirlər fikirləşəndə yaşamıram, ağlım elə bir ki, televizora baxıram. Amma televizoru söndürüb çörə çıxanda elə bir ki, anı yaşamış olurum. Amma əslində, televizora baxanda da, yəni fikirlərə baxanda da, fikirləşəndə də, fikirləşməyəndə də həmişə biz andayıq. Fiziki olaraq biz anda yaşayırıq. Bunu görəndə sən görürsən ki, sən bunu tərk edə bilmirsən. Sən varlığı tərk edə bilmirsən, indiki anı tərk edə bilmirsən. İstəsən belə tərk edə bilmirsən. Fikir və yayındıra bilərsən. O da artıq diqqət məsələsidir. Diqqəti də biz təlimdən keçirməliyik. Sən diqqəti öyrətməsən ki, mən bunu istəyirəm, diqqət burada qalmalıdır, o diqqət öyrənməyəcək. Sən diqqəti gün ərzində öyrətsən ki, mən müxtəlif şeylərə baxmaq istəyirəm telefonda bütün günü. Bunu öyrətsən, diqqət iki baş üstə. Sən artıq fikirvi iki saniyədən çox cəmləyə bilməyəcəksən bir şeydə. Çünki biz bunu öyrədiriz ağlımıza. Nə öyrədiriksə, ağlı da o şəkildə işləməyə başlayır. Yaxşı xəbər oldu ki, bizim ağlımız çox flexible-dir. İstənilən şəklə düşə bilir. Sən onu hansı şəklə salmaq istəyirsənsə, bu artıq sənin seçimindir, sənin qərarındır. Bunu sən düşünürsən, fikirləşin ki, mən necə bir ağlı istəyirəm. Dağınıq fikirli olsun, yoxsa fikrin cəmləyən olsun. Fikrin cəmləyən bir ağlı istəyirsənsə, yəni indiki anda sən belə qala bilmək istəyirsənsə, gərək buna vaxt ayırasan, oturasan, belə bu şəkildə qalasan. Fikir gələndə başqa fikir, diqqət gələndə başqa fikirlərə təzən gətirsin özü bura, diqqətə gətirsin özü və oturursan. Başqa yol yoxdur əslində burada. Bir şey yoxdur ki, onu bu dərmanı atım və salam, ondan sonra mənim fikrim həmişə diqqətim cəmlənəcək indiki anda. Bu məşqdir. Yeni bir dil öyrənmək kimi, yeni bir şey öyrənmək kimi. Davamlı şəkildə məşqin nəticəsidir. Nə qədər çox məşq edəsən, o qədər tez öyrənirsən. O qədər tez həmin dildə danışmağa başlayırsan. Nə qədər az məşq edəsən, o qədər daha az danışırsan. Məncə biz yığışdıq artıq. Yığışdıq, qızışdıq, yox. Mən suallar keçə bilərəm. Bir sual var idi, mən ona cavab verməyi unutmuşdum. Deməli, sual o idi ki, fikirləri izləmək haqda, elə bu danışdığımız mövzu haqda, fikirləri izləmək. Eşidmişsiniz, yəqin ki, çox oxumuşsunuz bəlkə bəzi yerlərə ki, fikirləri izləmək lazımdır. Fikirləri izlə, yəni müşahidəçi ol, və s. Bu fikirləri izləmək çox adam biraz çaşdıra bilər bu konsept ümumiyyətdir ki, mən niyə turq fikirləri izləməliyəm ki, fikirlərə baxmalıyam, fikirlər niyə baxım. Sən görə bilərsən ki, gün ərzində sənin başında bir səs danışır dayanmadan və bu səs biz deyə bilər ki, televizor kimidir. Sənin xəbərin yoxdur, amma o danışır. Sən yaxşıyırsan, gedirsən, gəzirsən, orada nəsə danışır. Videolar göstərir, şəkillər göstərir. Və ona baxanda, sən o televizora baxanda, dönüb baxanda ki, kimdir danışan?
Baxanda onun səsi kəsilir, dayanır. Fikirlərə baxanda fikirlər dayanır. Deyəndə ki, bu dayan görüm, nə düşünür mənim ağlım, nə fikirləşir. Baxanda ona, o dayanır. Ona görə deyirlər ki, fikirlərə baxmaq, fikirlərə nəzarət eləmək, onları görmək. Amma bu demək deyil ki, biz oturub fikir gözləməliyik. Ki, görüm, indi hansı fikir gələcək, indi hansı fikir gələcək. Elə bir şey yoxdur, yəni gözləməli deyilsən heç bir şeyi. Ona baxmaq o deməkdir ki, mən fərqindəliyə gəlib çıxıram. Mən fərqində oluram ki, burada televizor danışır. Mən baxanda ki, danışan kimdir, görürəm ki, televizordur. O da məni görür, utanır, sakitləşir, danışmır. İki, mən kimsə baxır, sakit deyilir. Səndə fərqindəlik yaranır ki, aha, səs var idi, indi yoxdur, sakitçilikdir. Bu fərqindəliyi nəsə davam edə bilərsən? Sən otura bilərsən və yoxsa sən gəzişə bilərsən, şüurlu şəkildə düşünə bilərsən istədiyin fikirləri. Oturub fikir gözləməliyirsən. Fikirlərə baxmaq deyiləndə bu praktikanın ümumiyyətlə mənası budur. Ki, səndə fərqindəlik yaransın ki, fikirlər danışırdı orada, baxdım, sakitləşdi ağlım. İndi sakit otura bilərəm. Bu şəkildə. Yeni qoşulan qonaqlarımız, xoş gəlmişsiniz. Hər zaman, hər yerdə qarşılaşdığım insanları özümdən artıq görürəm, özümü həmişə aşağı görürəm. Yəni, bunun fərqində olsam da düzəldə biləcəyim bir şey kimi görünmür. Hiss olaraq elə hiss edirəm. Başqalarını o qədər yüksək tuturam ki, gözümdə özüm o durumun altında əzlirəm. Özümü əzik kimi hiss edirəm. Bir iş edəndə hamıdan yaxşı edəcəyimi əslində bilirəm, amma özümə güvənim olmur. Bəlkə də uşaqlıqdan gələn bir şeydir, amma artıq özümə haqsızlıq etmək istəmirəm. Bunu desəm də yenə bir ortama düşən kimi özümü hamıdan aşağı hiss edəcəm. Onların münasibətin çoxaldıram gözümdə, öz mənfilərimi, onların müsbətini çoxaldıram, öz mənfilərimi düşünürəm. Bilik və qabiliyyət cəhətdən ətrafımdan üstün oluram. Bunu bilsəm də yenə də dəyər olaraq onları üstün bilirəm. Bunun fərqindəyəm, amma bu hissləri köklü surətdə necə düzəltmək olar sizin üsulunuzla? Bir insanların çevrəsinə girəndə onları özümdən üstün görürəm. Əzdirəm onların dəyərləri altında. Bilirəm ki, mən daha ağıllıyam, daha qabiliyyətliyəm, amma niyəsə özümü aşağı görürəm. Onu da haradan bilirsiniz, məsələn, ki, siz daha ağıllısınız hamıdan o çevrədə. Mən bir problem görürəm ki, biz ümumiyyətlə münasibətləri düz qura bilmirik insanlarla. Biz belə səti münasibət göstəririk. Biz rol oynayırıq. Biz rol oynayırıq və əzbərləyirik rolları. Çox sağ belə münasibətlər göstəririk. Yəni ki, bəzən bu yaxşı münasibət, rəsmi münasibət göstəririk və bəzən bunun arxasında qorxu dayanır. Qorxu dayanır ki, qəribə olaram və yaxud qəbul olunmaram. Elə bir ki, biz biraz şey olmaq istəyirik də, qəbul olmaq, normal olmaq istəyirik. Ona görə belə davranırıq. Yəni ki, biz əslində münasibəti öz ağlımızdakı olan bir ideyanla qururuq. O insanla qurmuruq. Ona birbaşa baxmırıq. Onun olduğu kimi görmürük. Onun olduğu kimi görsən, artıq başqa cür davranırsan. Bir növü özün haqda, onun haqda dəyərləndirmələr eləmirsən ki, o məndən üstündür, mən altında əzdirəm o dəyərlərin və s. Çünki sən birbaşa adama baxanda, orada üstün, daha üstün, daha alçaq bir şey olmur da. Ola bilər kimsə nailiyyətlər olan bir insandır. Sən ona heyranlıq hissi duya bilərsən, təşəkkür hissi duya bilərsən. Hə? Amma ki, orada əzilmək ona görə baş verir ki, biz müqayisə edirik. Mən burada özüm haqqı düşünürəm, bir də onun konsepti var ağlımda, o belə bir insandır. Və o daha dəyərlidir, mən daha dəyərsizəm. Görürəm ki, burada mən çox düşünürəm bu şəkildə münasibət quranda. Mən də bütün gün özümü düşünürəm. Mən kim üstündür, o yoxsa mən əzilirəm, o yoxsa o əzilir. Görürsən, burada bütün günü fikir var, burada münasibət yoxdur, burada baxmaq yoxdur. Burada həyata müşahidə yoxdur, görürsən. O adamları müşahidə eləmirəm. Dayanıb bir baxmıram ki, görüm ümumiyyətlə bunlar kimdir, ümumiyyətlə bunlar mən nə cavab verməliyəm.
nə istəyirlər, bir baxın bu adamlara. O baxmayandan başlayan fikirləşməyə. O çevrədə oturub düşünürəm ki, mən indi növbəti sözüm nə olmalıdır, növbəti hərəkətim nə olmalıdır. Bu şəkildə belə əzbərçi bir münasibətimiz olur, qeyri-təbii. O mən sakit dursam və heç bir şey yaratmasam ağlımda, nə özüm haqda, nə ki başqaları haqda. Xüsusilə özüm haqda fikir yaratmasam. Yəni, obsesiv olmasam da özümdən. Bu o deməkdir ki, yəni insanın özünə obsesiv olmağı odur ki, bütün gün özünü fikirləşir. Ölür özü üçün, yəni öz haqda düşünmək üçün ölür. Və öz yəni bu dəyərləri daha az olsa da olsa belə, yəni öz dəyəri az olsa belə, bu deməkdir ki, adam özü üçün ölür. Yəni bütün gün özünü fikirləşir ki, mənim dəyərlərim çox azdır, özümü dəyər vermirəm və s. Yenə də özü haqda fikirləşir. Düşünməsə onları, əslində problem yoxdur. Amma o fikirlərə çox böyük bağlantı var. Mənə aid fikirlər, mənlə bağlı fikirlərə çox böyük bir investisiya var, böyük bir yatırım var. Və mən ölürəm o fikirləri düşünmək üçün. Ki, mən çatışmır, mən özümə dəyər vermirəm, özümü sevmirəm, mən. Yəsən görürsən, bütün gün özüm haqda düşünürəm. Münasibət qurandı da özüm haqda düşünəcəm. Mən, yoxsa o, yoxsa necə, kim? Çoxlu mən fikirləri. Bizimlə burada danışdığımız odur ki, bu mindfulness, bu fərqindəlik odur ki, sən özün haqda az düşünürsən, sadəcə olub biraz baxırsan. Biraz. O adamlarınla yanında olanda sadəcə bax onlara. Kimisə qabiliyyəti daha çox çox ola bilər, kimisə təcrübəsi çox ola bilər. Bundan təbii bir şey yoxdur. Hər kəs burada fərqli zamanlarda yaşayıb, kimsə yaşı daha çoxdur, daha çox təcrübəsi var, daha çox biliyi var. Daha başqa bagajla gəlib ümumiyyətlə. Və bu fərqlidir hər kəs ona görə. Bu maraq hiss oyada bilər bizdə ancaq. Aa, nə maraqlı, sən də bunları bacarırsan filan. Maraq, heyranlıq. Amma baxmağı biz öyrənməliyik daha çox. Rəsmi münasibət yox. Ağlımızdakı konseptlərlə yox, baxmaq. Sakit baxın bu insanlara. Fərqindəlik budur. Baxın, baxın görün. Mən sənə demirəm, necə münasibət qurmaq lazımdır. Mən sənə deyirəm, bax, bax, gör. Amma qalanlar artıq təbii şəkildə özə gələcək. Amma biz əvvəlcədən desək, o da təbii olmaz, elə deyil. Əzbərlənmiş bir şey olar. Sən belə eləməlisən. Amma sən sadəcə baxmağı öyrənsən, artıq özün haqda problemlər olmayacaq. Özün haqda düşüncələrin çox olmayacaq. Bəzən yaxşıdır. Bəzən insan özünə tənqid yanaşa bilər, soruşa bilər. Həmin adamlardan, dostlardan, tanışlardan ki, bəs mən bunu eləyirəm. Məsələn, səncə bu necədir və s. Məsələn, mən bu görüşləri edirəm, mən bir dostum demişdi ki, şeydir də yəni. Sən niyə bunlarla məşğulsan, niyə belə işlər görürsən filan. Onun üçün tamamilə bu yad bir şey gəlirdi məsələn mənə ki, bu nədir, yəni, sən nə məşğulsan filan. Yəni, çox yaxşı qabiliyyətlərin var, niyə onları eləmirsən? Yaxud başqası deyir ki, sən dəlisən, sən həmişə bunu eləməlisən, sən çox gözəl işdir bunu. Hər kəsin fərqli persepsiyası var, hər kəs fərqli düşünə bilər. Sən soruşa bilərsən, özün haqda feedback almaq üçün soruşa bilərsən və sonra baxa bilərsən ki, hansı həqiqətə daha uyğundur, hansı reallığa daha uyğundur. Bu feedbacklərin nəticəsində artıq görürsən ki, özü dəyərsiz hesab etməyə ehtiyac qalmır. Çünki müəyyən bir data yığırsan, müəyyən bir informasiya yığırsan, ondan uyğun analiz edirsən, bir nəticəyə gəlirsən axırda. Ki, okey, mən bunları bacarıram. Artıq özü dəyərsizləşməyə məncə ehtiyac qalmır onda. Düşüncələrimiz davamlı dəyişir, keçmişə ya da gələcəyə elə etmək olar ki, sadəcə anı yaşayaq. Yeni sizə anı yaşayıb, gedin də keçmişə, gələcəyə. Maraqlı deyil. Biraz gələcəkdə belə gözəl şeylər fikirləşin, planlar qurun. Keçmişə səyahət eləyin. Zaman səyahəti yəni, zamanda biraz dolaşın. İndiki an maraqsız deyil, yəni nə var ki indiki anda? Boş divarlar, nə bilim. Səssizdir, sakitdir.
İndikan maraqsızdır, amma indikanda zövq var. Keçmiş və gələcəklə düşünmək maraqlıdır, amma orada zövq yoxdur, o dərin zövq yoxdur. İndiki anda qalmağın yeganə səbəbi o dərin zövqü hiss eləməkdir. Bizim müəyyən bir gücü var bizim həyatımızda, hər birimizin həyatında və biz onu hiss eləyirik və bu mənəvi gücdür. Mənəvi gücü deməyim ona, güc deyim, müəyyən bir güc, müəyyən bir təzyiq. Və bəzi insanların həyatında o həddən artıq çox güclü hiss olunur, bəzilərində daha az. Və insan da gücün altında əzilir, amma o gücün nə olduğunu bilməyəndə onun başı xarab olur. O gedir, nə bilim, lazım olmayan işlərlə məşğul olur və yaxud vərdişləri və yaxud yəni kimsə də geri başlayır içməyə, kimsə gedir, nə bilim, narkotiklərə qurşanır. Müxtəlif şəkildə o gücün altında o təzyiqi hiss eləyəndə insan adam bilmir nədir o. Kimsə depresiyaya düşür ondan. Məsələn, bütöv ay olanda xüsusilə o daha çox hiss olunur. Bu güclə qarşılaşmağın yeganə yolu bu indiki anda dayanıb sakit ona baxmaqdır. Onu hiss eləməkdir, ona açılmaqdır. Yəni bir güc sənə təzyiq edir, ona açılmalısan ki, o sənin gücünə çevrilsin və sən onun gücünün üstündə hərəkət edəsən. Ondan qapananda, bağlananda ondan fikirləşərək, hərəkətlərlə, məşğuliyyətlərlə o güc bizi məhv edir. Və indiki anda qalmağı məsələsi odur. Ki, sən həmən o gücə açılırsan, öz həyatındakı olan o gücə. Bizim problemimiz çox vaxt biz öz şüurumuza dözə bilmirik. Həmən o gücü, həmən o şüurdur, həmən o fərqindəliyidir, həmən o həyatdır, hansı ki bizdədir, bizik. O gücü çox güclü bir şeydir. Və o özünə diqqət istəyir. O deyir ki, sən mənə layiq olan diqqət vermirsən. Sənə bir sevgilin kimi sənə şikayət edir. Sən mənə layiq olan diqqəti vermirsən, sən mənlə məşğul olmursan, mənə vaxt ayırmırsan, mənə dinləmirsən. Nənə məşğulsan sən? Çünki dostlarla görüşürsən, falan, gəzirsən, mənə vaxt ayırmırsan. O güzərə bir şeydir. O deyir ki, mənə vaxt ayır. Və o da sakit oturmaqdır, gəzməkdir, gəzişmək. Sən musiqi dinləyərdə gəzişə bilərsən. Uzun müddət əlində heç bir şey daşımadan sadəcə olaraq gəzmək. Bu çox kömək edə bilər. Musiqi qoyub otura bilərsən. Bizim biz bir şey anlamalıyıq ki, bizim bir bədən tərəfimiz var. Bədən, ağıl, fikirlər, hisslər. Bir də bizim bu həqiqi individuallığımız var. Bizim həqiqi individuallığımız bütün bu fikirləri bildiyimiz şeyləri kənara qoyanda, gözləri bağlayanda görürsən ki, orada bir şey qalır. Sən qalırsın orada. Bu sənin ruhundur, bu sənin həyatındır, bu sənin şüurundur. Sənsən bu. Və onu hiss eləyəndə, həmən o şüur, həmən o ruhu, sən görürsən ki, o xoş bir şeydir. Və o ruha biraz, onu sən bilmirsən həm də. Görürsən ki, onu bilmirsən. Nə bir şey var orada, amma nə də bilmirsən. Və o da özünə vaxt istəyir. Deyir ki, mənə bax, məni öyrən, məni kəşf elə. Sən həmən o dediyin anda qalmaq elə budur ki, sən ona diqqət ayırsan. Ona vaxt ayırsan onu kəşf eləmək üçün. Onunla məşğul olsan, sənin anda qalmaq problemin olmayacaq. Onunla məşğul olmasan, sən hər dəfə deyəcəksin ki, anda necə qalım, anda necə qalım, anda necə qalım. Məsələ odur. Sən birbaşa öz şüurunla məşğul olursan. Və məşğul olanda görürsən ki, sənin şüurun davamlıdır. Kəsintisizdir. Əbədiyyətdir. Yəni, əbədi bir şeyin içindəsən. Əbədi həyatı, zamansızlığın içindəsən əslində. Bunun fərqinə varsan. Və bunun fərqinə varanda sən daha çox orada qalmaq istəyə bilərsən. Daha çox onu hiss eləmək istəyə bilərsən. Onda görürsən ki, sən həmişə andasın. Arada bir fikir gəlib gedə bilər, problem yoxdur mən. Sən həmişə andasın. Bir sual sizdən, bir sual buradan.
Bəzən elə bir şey olur ki, ona yox deməli halda, amma hə deyirik. Ya da kimisə xətrinə deməmək üçün. Yox deməlisən, amma hə deyirsən. Məncə bu xətir məsələsi, xətrinə dəymək falan, bu bəhanədir. Bu bəhanə altında adam gizlənir. Yaxşı deyil də, gedin. Və o adam heç vecinə deyil bəlkə də. Yəni, deyəsən ki, gəlmirəm və yaxud alınmır, deyəcək, okey, problem yoxdur, başqası. Başqasını dəvət edirəm və yaxud onunla görərəm o işi. Bəzən biz sadəcə olaraq öz yolumuzla getmirik və nə etməli olduğumuzu bəzən bilmirik. Bəzən öz yolumuzla hərəkət eləmirik, bilməyəndə nə eləmək lazımdır. Buradan fikir yayınır. Yox deməli olduğun şeyə hə deyirsən, hə deməli olduğun şeyə yox deyirsən. Həm biləndə amma öz yolundan gedəndə və biləndə ki, sənə nə lazımdır və yaxud ən azından nə lazım deyil. Yox deməli olan şeyləri biləndə. Onu səhv edir adam öyrənir. Sən gedirsən bir qonaqlığa, oturdun bir saat, iki saat, gördün ki, artıq yorulursan. Və söhbət də biraz mənasızlaşır. Ki, gedim evə də bəs artıq. Gedim evə, biraz kitab oxuyaram, nə bilim, işlərimi görərəm. Sonra fikirləşdən ki, ayıbdır, getməyim, yaxşı deyil. Xətrinə dəyir kimsə. Halbuki heç kimin xətrinə falan dəyməyəcək, heç kimin də. Hər şey qaydasında olacaq. Yəni. Heç kimsə həni fikirləşmir. Deyirsən ki, yaxşı, ayıbdır deyə 5 saat oturursan orada. Gəlirsən yorğun, nə bilim nə. Deyirsən ki, mənim lazımdır bu. Və da deyirsən ki, gəlirsən Zuma deyirsən ki, bəs yox deməli olan şeyə mən hə dedim, neyim? Qərarlılıq tələb edir də bəzən adamdan. Çox qərar vermək, yəni çox tez qərar vermək, analiz eləmək və qərar vermək. Fikirləşirsən, bu yox, sərf eləmir, mənim deyil. Yox, əzizim, alınmır. Bir nəfərlə danışdım, onun da çox belə bir problemi var idi. Yəni, yox deyə bilmirəm heç bir şeyə. Pulun gəlirlər, alırlar əlindən, yox deyə bilmir. Borc istəyirlər, hə deyir, hamıya pul paylayır falan. Özünə işinə qalmır axırda. Bəzən biz sərhədlər qoymalıyıq, yəni münasibətlərimizdə, dostluğumuzda mühüm bir sərhədlər olmalıdır. Ki, bu sərhəd artıq çoxdur, yəni o sərhədləri qorumaq lazımdır münasibətlərində filan. Dostluq və yaxud tanışlıq, iş yoldaşı hər münasibətdə, səndən həddən artıq çox işlətdirlər, sən də orada sərhəd qoymalısın ki, qardaşım, bazar günüdür. Necə yəni? Belə şey olmaz. O sərhədləri qoymasan, o sərhədləri həmişə aşmaq istəyən adamlar olacaq. Və onlar çoxdur. Və o sərhədləri qorumaq da sənin üzərə düşür. Ona görə sərhədləri qoru, heç bir problem də olmayacaq. Uzun müddətdir ki, işlərim yolunda deyil, normalda pozitiv insanam, özümü müsbətə kökləyirəm, hər şeydə bir müsbət axtarıram, motivasiyadan düşməyim. Amma son zamanlar hiss edirəm ki, həvəsdən düşürəm, yoruluram, bunu necə düzəldə bilərəm. Yorulursamsa, deməli, istirahat eləmək lazımdır. Çox sadə deyilmi? Yorulmuşsan, istirahat elə. Özü zorlamalı deyilsən, özü belə itələməli deyilsən. Amerikalılar kimi hasıl, tez ol, get işdə, work hard. Biraz sakit, bir gün heç nə eləmə, otur kitabı oxu, istədiyin yerə get. Bizim iradəmizin müəyyən bir
Yani bir limiti var. Sen irade limitsiz bir şey değil ki. Mən irade öz gücümden hem şey istifade edeyim, hem şey böyle yaparsın. Ben öyle olmuş. O bir əzələdir ve o yorulur yani bir vaxtdan sonra. Onu yorulandan sonra istirahat eləmək lazımdır ki, özünə gəlsin. Sən yeniden gücə qazan, devam edə biləsin. Sən hər gün öz iradəndən istifadə edirsən. Bazı qərarlarda, seçimlərdə, nədənsə, nəyəsə yox deməkdə, hamısı iradə gücüdür. Onlardan istifadə edirsən, sonra yorulursan. Görürsən ki, artıq getmir. Həvəsin yoxdur. Bu demək deyil ki, sən məşğul olduğun iş artıq mənasını itirib. Sadəcə olaraq tükənib, güc tükənib. Və güc yenidən doğmaq istəyir. Onu da istirahat edirsən. Hislerin ölmesi mümkündür mü? Sevinç, kədər, sevgi kimi hisleri hiss etmemek ne edə bilərik? Hisler ölmür, yani belə var öz-özünde yaşayan bir şey deyil ki, sonra ölsün. Məsələ olur ki, biz bəzən apatik vəziyyətə gələ bilirik. Sən heç bir şey hiss eləmirsən, yani ki, keyləşirsən. Keyləşirsən, heç bir şey reaksiya verə bilmirsən. Bir növü yaşamırsan tam şekilde. Hayatı tam şekilde yaşamırsan. Bu çok vaxt ona göre baş verir ki biz istemediğimiz vəziyyətdə oluruq. Ve her şey bizi o kadar yüklüyür ki sen artık kədərlənə belə bilmirsən, artık əsəbləşə belə bilmirsən. Ve bəzən bu vəziyyətlərdə əsəbləşmək aslında yaxşıdır. Müəyyən bir aqressiya lazım olur ki, aqressiya müəyyən bir enerjidir. Sən əsəbləşəsən, deyəsən ki, olmaz böyle, ben bunu değişeceğim. Ve o vəziyyəti değişirsin. Ama o da yoxdursa, əsəbləşə belə bilmirsən artık. O demek ki, elə vəziyyətdəsən ki, artık bütün hissləri itirmişsən. Yani hiçbir reaksiya verə bilmirsən. Belə vəziyyətdə mən deyərdim ki, çox kömək eləyər şəraiti dəyişmək. Olduğun vəziyyəti dəyişmək, harasa başqa bir yerə getmək, müəyyən bir vaxtdır. Yəni, orada da istirahat lazımdır. İstirahat lazımdır ki, sən özünə gələsən. Yəni, sənə sevinç hissini, xoşbəxtliyi oyada biləcək bir şey eləmək, bir yerə getmək, bu çox sadə şeylər ola bilər. Bu sadəcə olaraq kino teatra getmək ola bilər. Bu teatra getmək ola bilər. Bu nə bilim, sərgiyə getmək ola bilər. Bu kitab mağazasına getmək ola bilər. Bunlar indi mən öz maraqlarımı deyirəm sənə. Sənin də hansı maraqların varsa onları edə bilərsən. Dostlarınla görüşmək ola bilər, təbiətə getmək ola bilər. Nə istəyirsə, yəni sənin maraqların nə idisə, bəzən bəlkə də məcbur edə bilərsən özü ki, ayda heç həvəsim yoxdur, enerjim yoxdur, durum gedim kinoya baxım filan. Yox, elə deyil. Yəni, enerjin olmasa belə özü biraz tut apar ora. Kino teatr zalına girəndə artıq orada başqa enerji var. O da başqa abu hava var. Sən oraya girəndə o sənə toxunacaq, səni dəyişdirəcək. Ya. Ona görə biraz o fiziki olaraq olduğun yeri dəyişsən, bunun sənə müəyyən bir təsir ola bilər. Əlbəttə ki, yaxşı insanlarla söhbət eləmək, yaxşı enerjisi olan insanlarla söhbət eləmək, bununla böyük yaxşı təsir olur. Elə bir dostun varsa ki, səni özvə, silkəli bir özvə gətirə bilər, onunla görüşmək yaxşı olur, yaxşı təsir edir. Ya bu ömürlük bir şey değil, ona göre narahat olma. Beğen bir müddet diye bir şeydi. İlk önce sizlere teşekkür ederim. Hakikaten sizlerin sayesinde çok bilgiye sahip oluruq. Size deyir, uşaqlar. Çok sağ olun her biriniz. Ben sizden çok şey öğrenirim. Öğrendiklerimi çalışırım, özümde tətbiq edeyim. Bir çox xeyrini de görürüm. Bir sualım olacak. Bəs baş ağrısı. Baş ağrısı olduğu zaman onu necə aradan qaldırmaq olar? Mən həkim deyiləm ki, baş ağrısını aradan qaldırmağın yolunu sənə deyə bilim. Onun səbəbini sənə deyim ki, nəyə görə yaranır? Onu mən deyə bilməyəcəm. Bəzən baş ağrısı çox vaxt stresslə falan əlaqəli olur. Çox fikirləşməklə, çox narahat olmaqla. O stresi azalda bilsən öz həyatında, rahatlaşmağı öyrənsən, sadə şəkildə rahatlaşmaq öyrənsən. Məsələn, biz burada meditasiya edirik sonuna yaxın. Bu özü çox əla bir şeydir, stresi azaltmaq üçün, rahatlaşmaq üçün. Sən bunu davamlı eləsən hər gün. Biz həftədə bir dəfə görüşürük, bəzən 2 həftədən bir falan görüşürük.
Ama bunlar hamısı videolar YouTube kanalında olur. Sen orada bunu özün koyup baksan, meditasyon eləsən her gün. Səhər, akşam. Bu senin kömək eləyə bilər. Eğer baş ağrısı stresin alaqəlidirsə, fizyoloji bir problem varsa, onu artıq həkim müraciət etmək lazımdır. Yani. Keçin dəfə mən də sual vermişdim, amma cavabsız qaldı. Elə həmin mövzuya yaxın bir sualım da var. Meditasiya zamanı ağlımızda hadisələr canlanır, hansı ki bu həyatda biz bunu yaşamamışıq. Bu gördüklərimizin həqiqət olması nə dərəcədə doğrudur, yoxsa ağlın oyunudur? Çox vaxt ağlın oyunudur. Çox vaxt onlara çox önəm verməyə ehtiyac yoxdur. Sən bəzən uşaqlıqda olan şeyləri görə bilərsən, birdən-birə nə bilim, 5 yaşında olan şey ağlına düşür. Heç vaxt fikirləşmədiyin şeylər ağlına gələ bilər. Biz meditasiya eləmirik ki, nəsə hansısa bir vizual bir şeylərə baxaq da, vizual effektləri görək. Yaxud işıqlı bir şey görə bilərsən. Gözlərin bağlıdır. Heç bir şey fikirləşmirsən, amma işıqlar görürsən. Birdən-birə işıqlar gəlir. Kimsə deyə bilər ki, bu astral işıqlarıdır, nə bilim nə. Hər nədirsə, biz onları görmək üçün, onlara baxmaq üçün meditasiya eləmirik. İnsan özünü bilmək üçün meditasiya edir. Belə deyil, ən azından mən bunun üçün eləyirəm. Siz bilmirəm. Meditasiya məqsədi odur ki, mən bilim ki, bu nədir? Bu nədir? Çünki özünü bilən insan xoşbəxt insandır. Və ruh həqiqəti təcrübə eləyəndə tamamilə tətmin olur. O ruh ki, həyatı həqiqəti təcrübə eləyə bilmir, o həmişə narahat olur, problemli olur, anxiety olur, depressiyası olur və s. Tətminsiz olur. Tətminlik ruhun həqiqəti persepsiya eləməyindən gəlir. Meditasiya da həqiqəti persepsiya eləmək üçün bir vasitədir. Meditasiya həqiqəti persepsiya etmək üçün bir vasitədir. Yəni biz onu bilmək üçün, ruh bilmək istəyir. Mənim ruhum, mənim həyatım özünü bilmək istəyir. Və ağlı nəsə göstərməkləri filan buna ehtiyac yoxdur. Göstərə bilər, problem yoxdur, göstərsin. Ama biz ona o qədər önəm yükləmirik. Özgüvənim yüksəkdir, sevgilimə də çox güvənirəm, amma həddən artıq qısqanıram. Bunun səbəbi nə ola bilər və necə qarşısını ala bilərəm? Bəzi insanlar qısqanclığa daha çox meyilli olurlar. Bəziləri ümumiyyətlə meyilli olmurlar. Bəziləri, yəni insanlar fərqlidir. Əgər bu münasibətə zərər verəcək səviyyədədirsə, artıq burada müəyyən bir düzəlişə ehtiyac var. Bəzən ola bilər ki, heç bir səbəb yoxdur qısqanclığa. Bu sadəcə olaraq insanı özü nəsə yaradır əlavə. Hə? Bəzən ola bilər ki, yanlış anlaşılma nəticəsində qısqanclıq yarana bilər. Belə şeyləri gərək insan öz partneri ilə, öz sevgilisindən danışsın. Danışanda, aydın olanda məsələ, görürsən ki, qısqanmalı bir şey yoxdur, sənin də o hisslərin çıxıb gedə bilər. Yox, əgər çox problematik şəkillərdirsə, mən təklif eləyərdim ki, couple terapi deyilən bir şey var. Yəni, cütlüklər gedilə bilən bir terapeutin yanına və onlar öz problemlərini bir yerdə danışırlar terapeutinə. Və bu şəkildə danışdıqca onlar həll olmağa başlayır. Və bu da bir variantdır. Əgər çox kritik yerdədirsə, həddədirsə bu problem. Əgər o deyilsə, elə öz partnerinlə danışsan bu haqda, bunun özü köməkdir. Yəni, və müəyyən səviyyədə də ola bilər ki, yəni qısqanclığa meyillik varsa, o birdən-birə tamamilə qısqanc olmayan bir insan olmayacaqsan, o meyillik varsa səndə, o sənin temperamentindir. Sən də bununla belə bir yerdə yaşamağa gərək verməsən. O da var yəni.
Son günlərdə fərqinə varmışam ki, insan nəyi sevirsə, görünüş, zəkə, pul bunlara güvənərək addımlayır, amma özgüvən tamam fərqli bir şeydir. Özgüvənsiz biri olduğumu anlamışam və bu çox zaman problem yaradır mənə. Özgüvən. Mən çoxlu özgüvənli insanları görmüşəm. Hansılar ki, özgüvənli şəkildə axmaq şeylərlə məşğuldurlar. Yəni, özünə güvənən şəkildə belə axmaqlığı təbliğ edir və yaxud lazımsız bir şeylə məşğul olur. Zərərli bir şeylə, lazımsız yox, zərərli bir şeylə məşğul olur. Özü üçün və ətrafdakılar üçün. Amma bunu özgüvənli şəkildə edir. Yəni, özgüvən heç nə həll eləmir. Çox vaxt bu sualı çox təsiz verirlər. Özgüvən, özgüvənim yoxdur. Birinci problem olmalı deyil heç vaxt. Yəni, məsələ özgüvənlə başlamır. Ümumiyyətlə, nəyəsə başlamaq, addım atmaq üçün özgüvən, bu məsələ o deyil. Özgüvən, özümə güvənim. O, biraz quraşdırma bir şeyə bənziyir, özgüvən məsələsi. Özü verib ki, pimpap edirsən ki, ha, mən bacaracam, mən eləyəcəm. Mən daha çox üstünü verirəm sakit şəkildə görməyə, hər hansı bir şeyi. Və addımların da müəyyən bir informasiya, müəyyən bir məntiqə əsaslanmağına önəm verirəm. Nəsə eləyəndəm, sən araşdırıb eləmək özgüvənin daha yaxşıdır. Yəni, özümə güvənirəm, eləyəcəm, elə. Bir də var ki, adam kimsə araşdırır bunu, bunun elmini öyrənir, addımlarını hesablayır və bu şəkildə eləyir bunu. Burada özgüvənə ehtiyacı yoxdur. Burada sadəcə olaraq ağla ehtiyac var, məntiqə ehtiyac var, biliyə ehtiyac var. Araşdırma. Bugünkü dünyada hər şey artıq analitika üzərində qurulur da və gedərək də bu artmağa başlayacaq. Hər şey. İnsanlar artıq analitika üzərində evlənirlər. Datadan əsasən, yəni, match olur, application-da falan görüşürlər, evlənirlər. Hər şey analitikanın üzərində qurulur. Yəni, biz artıq özgüvənə ehtiyac yoxdur. Analitikaya ehtiyac var. Dataya, məlumata, biliyə ehtiyac var, məntiqə analizə ehtiyac var. Artıq məntiq hər şey deyəndən sonra ki, bu uğurlu olacaq, böyük ehtimal, 80%. Və salam, getdin sən. Orada özgüvənə ehtiyac yoxdur. Amma bunlar olmayanda biz deyirik ki, mən özgüvənim nəsə əlavə bir şey. Mən adamlar görmüşəm, onlar deməzdim ki, özgüvənli insanlardır. Çox incə, çox sakit belə insanlardır. Amma ki, sadəcə olaraq davam edir. Sakit-sakit adımlatır. Özgüvən, əsl özgüvən mənim üçün odur ki, özə güvənmək. İnsanın özünə, həyata güvənmək. Özgüvən mənim üçün odur. İnsanın ancaq individual özvə güvənmək yox, ümumiyyətlə həyata güvənmək, həyatın axarına güvənmək. O demək deyil ki, sən gördüyün iş mütləq uğurlu olacaq. Yox, uğursuz da ola bilər, amma ki, sən həyata güvənirsənsə axara, o uğursuzluq belə sənə xidmət edir. Onun alınmamağı belə sənə xidmət edir. Yaxşı ki, o alınmayıb sonra deyirsən, yaxşı ki, bu uğursuz olub deyirsən sonra. Yaxşı ki, bu səhvər edin və öyrəndin deyirsən. Bu, onda əmələ gəlir ki, sən həyata güvənirsən, ümumiyyətlə həyata. Bilirsən ki, səndən hər şey qaydasında olacaq. Səndən hər şey qaydasında olacaq. Həyat sənin qayıqla qalacaq. Özgüvən budur. Həqiqi özgüvən, həyata güvən. Qalan şeylər isə individual olaraq ki, mən bacaracam, mən edəcəm. Ona heç ehtiyac yoxdur. Bacaracaqsan, bacarmayacaqsan, bu biz bilmirik. Haradan bilə bilərik? Mühəm bir analizə əsaslanan bir şeydirsə, statementdirsə, iddiadırsa, onu deyə bilərik ki, okey, 70% bacara bilərsən. Yaxud 30%-dir bacarmaq şansı. Amma sən deyirsən ki, yox da mənim instiklərim güclüdür, məncə ola bilər. Onu görürsən ki, 20% olsa belə bacara bilərsən. Burada çox faktorlar iştirak edir, burada çoxlu təsirlər var.
Yani bunları görəndə artıq deyirsən ki, burada özgüvən məsələsi deyil. Burada özgüvənin söhbəti keçmir. Burada çoxlu təsirləri var. Burada araşdırma lazımdır. Burada nə bilim, müxtəlif şeylər lazım olur. Mən meditasiya etməyəndə aqressiv oluram. Daha çox bunu özümdə öhdəsindən gələ bilmirəm. İstəməyimdir, görə bilmirəm. İstəmədiyim versiyam olur. Bu bilmirəm nə ilə bağlıdır. Bayaqdan danışdığım o güc məsələsi. Bu güc məsələsi özünü müxtəlif cür insanda bir uza verir. Biz o gücü qəbul edə bilməyəndə, onun üstündə, onunla bir yerdə hərəkət edə bilməyəndə o destruktiv şəkildə bizim həyatımız özünü göstərir. Kimsə daha aqressiv olur, kimsə daha, nə bilim, qorxaq olur, kimsə daha depressiv olur, kimsə daha müxtəlif cür özünü göstərə bilər. Kimsə daha çox içki içməyə başlayır, kimsə daha çox gəzməyə başlayır. Ya? Ona görə ki, öz gücünə dözə bilmir. Çox vaxt problem bu olur. Gücü tənzimləmək üçün sən dayanmalısan. Və onu fərqindəliyə çevirməlisin. Onu fərqindəliyə çevirməyəndə o başqa axınlarla, kanallarla digər tərəflərə gedir, ağla gedir və orada destruktiv patternlar yaradır. O özünü təkrarlamağa başlayır bu şəkildə. Ona görə meditasiya etməyəndə bu olursa, meditasiya edin də. Niyə etmirsiniz? Edin davamlı şəkildə meditasiya. Fərqində olaraq yaşayın, gəzin, işləyin. Daxili təbəssümlə. Hər şeyi daxili təbəssümlə. Salamlar, olduğum yerdən heç vaxt məmnunluq hiss etmirəm, işimdən, yaşadığım yerdən, amma hal-hazırda bu vəziyyətdən çıxmaq üçün əlimdən nəsə gəlmir. Çalışıram üzərində və bilirəm ki, nə vaxtsa əldə edəcəm o məmnunluğu. Bunu bildiyim halda mənə verdiyi narahatlıqdan necə qurtula bilərəm? Mən bir dəfə istəmədiyim bir yerdə idim və çox istəmədiyim bir yerdə idim. Həddən artıq çox. Və orada olmaq istəmirdim. Oradan tez bazar çıxmaq, getmək istəyirdim. Yəni, canımı qurtarmaq istəyirdim. Amma ki, gedə bilmirdim. Yəni, orada olmalıydım bir müddət. Mən oturdum belə həyətdə və sadəcə ətrafa baxdım. Sakit, heç bir şey etmədən. O divara baxdım, divarın üstündəki o xətlərə, çatlanmış xətlərə, nə bilim, sementdən qalan qalıqlar, kraskanın, nə bilim, rənglərin, boyaların boyanmadığı yerlər, müxtəlif belə elementlərə baxırdım divarda. Ağaca baxdım, binaya baxdım. Sadəcə olaraq baxdım, nəfəs alıb verirdim və baxırdım. Və müəyyən bir müddətdən sonra, bir neçə dəqiqədən sonra o yer sadəcə olaraq bir yer oldu. Artıq məndə nə oradan qutulmaq hissi var idi, nə oradan qalmaq istəyi var idi, heç nə yox idi. Sadəcə mən var idim, mənim varlığım və o yer. Bu şəkildə mən sadəcə olaraq baxdım və sakitləşdim. Və ondan sonra artıq o istəyi mənə narahat eləmədi ki, mən buradan getməliyəm, qaçmalıyam. Çox vaxt bu istəklərdən biz, bu istəklər sakitləşib yox olmalıdır. Çox vaxt. Çünki müəyyən dəyişikliklərin baş verməsi müəyyən vaxt tələb edə bilər və vaxta qədər sən sakitləşirsən, gözləyirsən, səbr edirsən və ondan sonra vaxtı gələndə çıxıb gedirsən. O vaxta qədər özü didmirsən, özü öldürmürsən. Çox gözəl bir söz var, deyir ki, istək kralları qula çevirir. Amma səbr eləmək qulları kral eləyir. Yəni, o kral ki, istəyir və istəyinə çata bilmir də, o öz istəyinin quluna çevrilir. O adam ki, oradan qaçmaq istəyir, amma qaça bilmir, oranın quluna çevrilir. Oradan asılı vəziyyətdə olur, həmin o yerdə. Öz krallığını itirir. Amma o adam ki, heç krallığı filan yoxdur, amma istəmir.
ki, məndə artıq hər şey var. Bu adam hansı ki, buddan tapmışdı, oturur burada, hansı ağacın falan altında. Deyir ki, neyirsən sən burada, sən kral olmalısan, imperator olmalısan, dünyada keçirməlisən. O da deyir ki, artıq dünya mənimdir. Dünya deyir, artıq mənimdir. Yəni, özümün deyir, elə hiss edirin ki, artıq bütün dünya mənimdir. Kraldır da, həqiqi kral belə olur. Özünü artıq elə hiss edir ki, bütün dünya ona məxsusdur. Amma biz çox vaxt belə need oluruq, belə istəyən oluruq. Ya, yoxdur, çatışmır, istəyirəm, necə? Bu olanda biz qul oluruq, həmin o istəyin. O olmayanda sən kral olursun. Yaxşı, bəs kral oldun, bəs o vəziyyəti dəyişmək. Kral olursan, biraz oturursan orada, kral kimi. Sonra vaxtı gələndə sən o vəziyyət dəyişir, rahat olmana görə. Vaxtı gəlirsən, müəyyən lazım olan şeyləri edirsən, vəziyyəti dəyişir. Çox şey biz eləmirik, öz-özünə baş verir. Bəzi xəstəliklərin yaranma səbəbi stres və əsəb olduqlarını deyirlər. Siz bu haqda nə düşünürsünüz? Özümüzü sağalda bilərikmi? Yəni, şüurla, pozitiv düşüncə və meditasiya ilə sağalma ehtimalımız nə qədərdir? Baxır, hansı xəstəlik? Əgər stresdən əziyyət çəkirsənsə, stres nə səbəb olursa buna? Stres azalanda əlbəttə ki, o xəstəlik aradan qalxacaq. Səbəb başqa bir şeydirsə, səbəb nə isə onu aradan qaldırmaq lazımdır. Yəni, mən həkim deyiləm, amma mən öz ağlımla düşünəndə belə görürəm ki, hər bir xəstəliyin müəyyən bir səbəbi var. O səbəb aradan qalxmalıdır. Məsələ çox vaxt çətin olur ki, biz o səbəbi tapaq, yəni. Həkimlər belə o səbəbi tapa bilmirlər. Sən yerlər hansısa bir dərman yazırlar ki, götür bunu iç, söyləcək. Yəni, biraz makyaj edirlər də həkimlər bəzən. Nəsə üstünə çəkirlər, maz verirlər ki, bunun üstünə çəkir onu. Bu, altdan çıxır axı, bu səbəbi başqa bir şey olmalıdır bu. Üstünə çəkməklə, gizlətməklə olmuraq. Hələ ki, biz səbəbləri yaxşı şəkildə tapa bilmirik. Amma ki, bəzən gəlirsən, həkimə sən deyə bilər ki, bu stressəndir. Çox oturmaq belə stressdir. Yəni, heç nə eləməsən gün ərzində, elə bilə ancaq otursan, bu artıq bədən üçün stressdir. Ona görə hərəkətdə olmaq, idman eləmək, meditasiya eləmək. Biz təbii aktivliyimizdən uzaqlaşmışıq, bilirsən. Problem bu da əslində. Biz təbii aktivliyimizdən uzaqlaşmışıq. Girmişik şəhərə, oturmuşuq evin içində bütün gün. Yəni, belə bir həyat tərzi qurmuşuq özümüzə. Orada da stresdən azad olmaq olmuraq. Stresdən azad olmaqsın, gəlsən gəlir kəndə, odun qırasan, odun yandırasan. Gecə, axşam o odunun çaqqa-çaq yanırsan, onun qabağına otursan, kitabı oxursan, ona baxırsan. Yəni, təbii yaşamaq əslində belədir də, yəni. Sağlam həyat belədir. Onda düşünürəm, xəstəliklə də azalır. Hipnoz seansına qoşulmuşdum. O zaman gördüklərim həqiqət olub olmamağı məni düşündürür. Deyilənə görə, atalarımızdan gələn duyğuları bu həyata daşıyırıq və onları görməyimiz, şəfalanmağımız gərəklidir ki, bunu edənlər var. Buna içimdə bir şübhə yarandı və düşünürəm ki, sadəcə insanın inanıb inanmamağına qalmış. Mən bundan çox məşğul olmamışam. Hipnoz və yaxud bu şəkildə terapiyalar hansılar ki, nəslinə əlaqəli olur. Mənim məşğul olduğum şey, öyrəndiyim, yəni öyrədilən şey o olub ki, sən ümumiyyətlə nəslin falan yoxdur. Yəni,
Bu tamam başka bir şeydi. Bu tamam başka bir bakıştı. Aradaki sen artık müəyyən şeylerden artık əlləşmirsən. Bir tarafa doğru gedirsən ve diğer tarafı unudursan. Sen müəllim var hatta deyir ki sen ümumiyyətlə xəstəliyin olduğunu unut yani fikirləşmə barədə. Sen bununla məşğul, bu fikrə yapış, bundan qal. Varlıq hissində qal və digər şeyləri unut. Mənim öyrəndiyim məsələn budur. Amma bilirəm ki, müxtəlif cür terapiyalar var. Hipnoz da var. Nəslinə əlaqəli olan terapiya metodları falan var. Bu aramsa maraqlıdır. Mən bir dəfə hipnoz şova getmişdim. O şovdur, yəni terapiya deyildi. Orada adam belə müəyyən şeylər göstərməyə başladı. Məsələn, böyük bir, cüssəli bir adamı çağırdı, dedi ki, məni qaldır. Ondan o hipnozları eləyərək dedi ki, mən ağırlığım 2 tondur. Məsələn, o adam qaldıramadı onu yerdən. Bu şəkildə adamı yer etdi o fikirdi. Bu şəkildə belə-belə şeylərdi. Mənim ki, okeydə, budursa, yəni, çox da maraqlı deyil. Amma axırda dedi ki, kim arıqlamaq istəyir, kim çəki atmaq istəyir filan, kim sigaret atmaq istəyir, çıxsın, onları hipnoz edəcəm və onlar atacaqlar bunu. Və hamı belə, bütün oturanlar hamı başladı axın eləməyə, səhnəyə. Hamı keçdi ora, bu da alovla filan belə onları biraz hipnoz elədi. Bəziləri alınmadı, hipnoza meyilli olmayanları çıxartdı, qalanları qaldı orada. Sonra başlarına oynaşdı bu adamların, bu adam əsli şov onda başlayırmış, xəbərimiz yoxdur. Mənim bir dənə qadına dedi ki, sən Michael Jackson-san. O da Michael Jackson mansını qoydular, başladı qadını bu şəkildə oynamağa. Michael Jackson kimi oynayır, kimsə deyir ki, sən bu stulla sevişməlisən, o stulla sevişməyə başlayır orada. Yəni, belə bu şəkildə çox belə gülməli, yəni, gülməkdən öldü orada, yəni adamlara baxıb. Və bu şəkildə məzələndən sonra, müəyyən bir vaxtdan sonra, axırda dedi ki, yaxşı, kim arıqlamaq istəyir, arıqlasın və yaxud sigaret atmaq istəyir, atsın. Kimsə sizə desə ki, mən sizlə məzələnmişəm, inanmayın, yalan deyirlər. Sonra belə bunları bıraxdı evə. İndi onların aqibət necə oldu bilmirəm. Amma hipnoz bəzi insanlara yaxşı təsir edə bilir. Yəni, vərdişlərdən sonra da ola bilirlər. Kimsə faydalanmaq istəyirsə, məncə faydalanma bilər bundan. Amma mən özüm çox məşğul olmamışam, çox məlumatım yoxdur ümumiyyətlə o barədə. Bəzi meyilli olan insanlar var. Onlara kömək edə bilər. Hamıya uyğun olmur. O da var. Gəlin keçək meditasiyaya. Rahat oturun. Belə mümkün qədər düz qalsın. Gözləri bağla. Və bildiyin, öyrəndiyin hər şeyi kənara qoy. Hər şeyi unut. Özü belə, öz adı belə, hər şeyi. Unut və gözləri bağla. Gözləri bağlamışsan və orada bir şey var. Sən hələ də oradasan. Sənin varlığın var orada. Adsız, familiyasız, hekayəsiz, sadə bir varlıq var. Sadəcə həmən varlıqla qal, həmən varlıq hissinlə.
Qarşında bir günəş təsəvvür elə. Bu günəşin istiliyində isinirsən. Günəşin işığında aydınlanırsan. Qarşında bir günəş görürsən. Sənin bütün varlığını hissedir. Hər tərəfini. Sənin bütün varlığını sağaldır. Qarşında bir günəş görürsən. Bu günəşin istiliyində isinirsən. Günəş sənin bütün varlığını sağaldır. Güneşin istiliğinde isin. Bu istiliyi bütün varlığında hissedirsen. Bu istiliyle senin bütün varlığın sağalır. Bu istiliyi hissələməkdən zövq al. Sanki bütün canın sinir. Güneş senin bütün varlığını hissedir. Sağaldır. Bu istiliğden zövq al.
Güneş senin bütün varlığı içidir. Sağaldır. Bunu hissele. Ve bundan zevk al. Güneş senin bütün varlığı hissidir. Sen sağaldır. Bundan bu ışığı, bu hissiliği kabul edin. Ve bundan zevk al. Her şey yaxşıdır. Güneşin istiliğinde sinirsen bütün varlığın sağalır. Bundan zevk al.
Bir şey var. Tələsmədən. Yavaş yavaş. Gözleri açabilirsin. Teşekkür ederim günleri geldiğiniz için. Bugünü bu kadar besti. Növbət dəfə yine görüşərik, danışarıq. Hələlik.